Salam. Allahdan hər birinə ruzu bərəkət arzu edirəm. Mən bugün qışlıq salat hazırlayıram. Onun üçün mənə lazımdır. Kələm, göy biber, qırmızı biber, kök, yağ, su, sirkə, pesok, sarımsaq və duz. İndi isə təmiz yuduğumuz ərzaqları xırda-xırda doğruyuruq. İndi isə xırda-xırda doğradığımız ərzaqları qızartmaq üçün 1 stəkan su, 1 stəkan yağ, 1 stəkan sirkə, stəkanın başı yarım pesok əlavə edirik. 2 dolu xörək qaşığı duz. Yağlı sirkəli suyumuz qaynadı. Doğradığımız ərzaqları bir-bir qızardırıq. Kələm və köklərimiz pişdikdən sonra biberləri əlavə edirik. Ən sonunda sarımsaqları əlavə edirik. Sarımsaqları atdıqdan sonra 2 dəqiqə qaynadı və artıq söndürmüş. Ərzaqlarımızı qaynatdığımız sudan çıxarırıq. Qaynatdığımız ərzaqları balonlara doldururuq. Qaynatdığımız yağlı sudan ərzaqlarımızın üzərinə əlavə edirik. Qaynaradığımız qapaqları qoyuruq. Sonra isə bir qazana qoyur, 10 dəqiqə qaynadır, götürür. Artıq qışlıq salatımız hazırdır, nuş olsun.